Üç nəfərin tonqal qalama həvəsi və iki uşağın yanılı vəziyyətdə ətrafa atdıqları siqaret Türkiyənin İzmir şəhərində meşə yanğınına səbəb olub. Yaşayış məntəqələrini alov cənginə alıb. Türkiyə Səhiyyə Nazirliyinin məlumatına görə İzmirdə yanğın nəticəsində 78 nəfər xəsarət alıb, bir çoxu tüstüdən zəhərlənib. 17 ev yanaraq külə dönüb. Yanğınlarla bağlı aparılan araşdırmalar çərçivəsində 6 nəfərin saxlanıldığı, daha 3 nəfərin axtarışda olduğu bildirilir. Alovla mübarizəyə 5 təyyarə, 14 helikopter, 70 yerüstü texnika və 445 şəxsi heyət cəlb olunub.